Ben gelirim. Ben gelirim. Ben burada kalabilirim. Ben kendimi öldüreceğim. Arzu bir diyana bala. Yara gideceksin. Çamanın kapısına gideceksin. Özün ne bir yapıracaksın? Dinimiz gelsin beni öldürsün. Dinen Allah bile yıkı beni. Gelin öldürün. Ay kız öldürmeyeceğini öldürür. Gelsin göreh ne olur da biz imkan vermeyi. Narahat olma. Sakitleştir. Necə sen dile tutar onu. Sakitleştir. Utanlı bursan sen davudu. Öldüreceğim beni davud. Geldi. Ay, bir ha? Sen beni ne sayırsan? Sen küsü adamsan benim evden kaçırsan ha? Taze okkadı bu. Davud otur sakinlik söhbət eləyim. Sen diye görün. Bilirəm de sen zibirlərin, sen boşlanmışsan da onu kaçsın evden gelsin bura. Ay Davud, ay Davud. Bilirəm sen için. Davud olmaz al kadın al. Bu yaşta kızı zorla nərə verirsiniz bunu. Kül senin başıva danışmışsan her şey burada ha? Adam evin söhbəti nerede geldi danışar? Ha küsük. Davud, mən harada gəldi deyiləm, mən bacısıyam onu. Mənə deməyib dərdini kimə deyəcək? Güclən sakitləşdirmiş, yox? Ha, sakitləşdirmək lazımdır, orada ağıl qoymaq lazım idi başına. Susaq bu dəlidir, başı satmır, gicdir. Qaçıb gəlib bura. Sus, ağıllı adamlar, sus. Fikirləşmirsiniz ki, nigaran qalar, ha? Səhrizdə yatmamışam, he mən? Adamın ağlına minlə fikir gəlir. Davud, deyəcəkdi sənə, fikirləşir, sakitləşərsən sonra deyərik. Sakitləşdim, sakitləşdim. Dört üç kabağıma sen ayaklarını sındıraram. Evden bari altı batabilmezsen. Küsür. Ne akışkırsan ha? Aydın sen karışma. Aydın karışma. Ha sen güm ağzı var. Senden söz soruşan olmadı la. Ha kadınla bile çobut danışarlar. Sözün var otur sakit danış da. Ha bana ağıl öğreteceksen sen. Sen dedim güm ağzı da. Ha uşaklık eleme. Otur sakit de sonra gidersen. Güzel. Bu kötüyü buradan reddelə, adam axtara mirsimi tökməyə. Aydın, çıx git. Sən qarışma, çıx git. Hə, nə qarışma, az görmürsən, haykü salıb elə bir evi kişisiz görür. Davud, sən 5 dəqiqə otur, sakitləş, hə? Əsəbisən, belə necə yola çıxacaqsan? Əlindən xəta çıxar, otur, otur. Nə demirsən, az mən dəliyəm, hə? Dəli süzsüz, eşşək boylu qızı gətirib otusturmuşuz burada. Nə də, nə bir onu nə qeydirsən, hə? Hə? Səndən qorxan var, hə? Davud, Davud, Davud. Sən ağzını cırar ama ha.